Bəli, bu mahnını biz oxumuşuq. Bu mahnını vətənpərvər mövzusu oxumuşuq. Bu mahnıya Xocalıya sus olaraq demişik. Xocalı müharibəsinə, bizim 25 illik tapdaq altında qalmış, belə deyək, ermənilər tərəfindən işğal olmuş torpaqlarımıza görə biz bu mahnını oxumuşuq. Yenə də deyirik ki, biz bu mahnını bu mövqeyini oxumuşuq. Çünki bu günləri bu mahnının üstünə bu cür görüntülər yığılmasına qarşı bizim də etirazımız var. Biz də etiraz edirik. Biz də istəyərdik ki, o mahnını necə biz vətənpərvər ruhunda ifa eləmişik. O mahnıya, məsələn, necə yaxşı olardı ki, məsələn, Qarabağ hadisələrindən görüntülər qoyulardı və yaxud da Xocalıdan. O mahnının məğzini tam dəyişərdi. Amma bu günləri bu görüntülərlə bu mahnısının çıxmağı bizim də necə deyərlər, etirazımıza səbəb olur. Biz də etiraz edirik və biz bu günə qalmağın, bu konfransın, bu vaxta gecikməsi, onu da vurğulayırıq ki, bu ilk öncə çıxan günlərdən sonra saytlardan bu yığışıldı, sonra YouTube-da qaldı, bir neçə vaxt keçdi, biz axır özümüz belikdik. Ki, gündə bir yazırlar ki, gah bizi harasa aparıblar, kimsə incidir bizi, təzik edirlər. Biz də buna da son gətirmək istəyirik. Məqsədimiz bugün bura gəlməyimizdə, onu da sizin qarşınızda çıxış eləməkdə məqsədimiz oldu ki, bugün görəsiz ki, biz sizin yəni, bizə heç bir təzik yoxdur. Niyə də təzik eləməlidir? İllərin zülmünə dözürsən, sən özün üzvü bilmirsən hələ. O deməkdir ki, məsələn, xalq əzilir, tapdalanır. Bəyəm, xalq əzilir, tapdalanır. Torpaqlarımız neçə ildir işğal altındadır. Bu elə torpaq, ana təmsildir də, məsələn, tapdalanır. Sizin özünüz, bizim özümüzü tapdalanmırıq mı? Hələ o deməkdir də. Niyə məhz onu ilə bağlanıb? Bunun mahnının tam motivini dəyişən bu görüntülərdir. Biz bugün ona görə buradayıq. Bəli, biz o mahnını oxumuşuq, biz səsimizdir, biz narahat, qaçmırıq o sözün altını. Qalx-qalx ulu bayraq, qalx-qalx ulu bayraq, qalx-qalx sən ey mərd xalq, yer titrəsin. Baxın, mübariz xalq. Bu həmən mahnının üstünə bu görüntünü qoyuruq. Olsun həmək. Olsun həmək. Zeyir bəyin, qalx ayağa millət boğmasınlar səsimizi, bir bayraq altında birləşdir bizi. Çıxır deyir ki, mənə övladım ölübdür, niyə ölübdür? Çıxsın cavab versin, müvafiq qurma. Polisa gəlib deyir ki, sən bax sənizası keçirmişsən, vurub dağıdır. Döyür əskər anasını, söhür, təqrib, sülür. Sən deyirsiniz ki, mən o göndərəm. Valla, onu biz cavablandıran Məriyyəm. Onu başqa orda. Siz deyirsiniz, mən göndərəm, yerməz edir. Bəli, o mahnının bu üstündə olan görüntülərdən narazılıq və bizim xəbərimiz olmadığını deyirik. Niyə? Biz onu ancaq bəstəkar kimi tanımışıq. Mahnılarını oxumuşuq. Bundan sonra şey yazsın olmaq. Bundan sonra işləmək deyəndə ki, nə bilim. Valla, bir bəstəkar kimi, bir bəstəkar kimi çox gözəl bəstəkardır. Bunu hamımız bilir. Biz də indi təklif olsa, bundan sonra yaqın ki, biz maraqlanacaq, nə var, nə yox. Belə birbaşa iş görməliyik də. Azərbaycan Respublikası demokratik bir dövlətdir, burada söz demək azaddır hamı. Biz də bugün öz xoşumuzla sözümüzü deyirik və bizə heç bir yerdən təzik yoxdur. Baksan, gelese susursan, söz ezin taptan.